Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bildirəm ki, sizə bu gün nəri qızıl dairə iş üsulunun izahını təqdim edəcəyik. Yeni əlavə olan iş üsullarından olsa da, ə, bəzi müəllimlər üçün ə, asandır, başa düşürlər, digərlər isə çətinlik çəkirlər bu iş üsulunda. İndi isə baxaq izahımıza. Ə, müəllimlər, bir şey nəzərinizə çatdırım ki, bu model ümumiyyətlə bu iş üsulu, bu metod ə, ünsiyyət texnikası kimi istifadə olunur. Nəyə görə deyək ki, bax qeyd etmişəm də, dinləyib anlamaq üçün, ə, oxuyub anlayıram, problem həll etmək üçün, bütün bu bacarıqlar zamanı istifadə etmək üçün ən səmərəli iş usulu elə qızıl dairə hesab olunur. Müəllimlər, ümumiyyətlə qızıl dairə işi usulu, məsələn deyim, qarşıma bir məqsəd qoymuşam, bir problem qoymuşam daha doğrusu. Həmin problemi ə, dəqiq aydın müənhəlləşdirmək üçün. Mənim problemim dəqiq nədir? bunu müəlləşdirməyə kömək edir. Həmçinin də müəllimlər bu problemin mahiyyətini dərk etməyə, bu problemin nədən qaynaqlandığını, e, belə deyim, təsvir etməyə, müəlləşdirməyə imkan verən bir iş üsulumuzdur. E, həmin iş üsulu 3 hissədən ibarətdir. Niyə, necə, nə? Why, how, what? E, bu ingiliscə qeyd olunur suallar, əsasən mən Azərbaycan dilində qeyd etmişəm ki, sizin üçün açıq-aydın olsun. İndi isə keçirik ümiyyətlə bu işin usulunu necə tətbiq edə bilərik. Müəllimlər 3 dənə dairəni çəkirik. Yəni 3 dairə çəkilir bir-birinin içərisində. Deyək ki, yaşıl dairədə biz məqsədimizi yazırıq. Yəni mənim məqsədim nədir? Deyək ki, əsasən bu mərhələdə şagirdlər ümiyyətlə bu qızıl dairə işi usulunda fərdi işləməyi üstün tuturlar. Fərdi işlənilir. Fərdi şəkildə düşünülür, bax belə deyim. İkinci mavi dairədə biz nə edirik? Necə prosesi yazmışıq? Yəni növbəti dairədə, bax bu mavi dairədə artıq biz problemi necə həll edə bilərəm? Ümumiyyətlə qarşımda görəcəyim işlərimi, addımlarımı müənhəlləşdirirəm və 4-cü çəhrağı dairəyə gəlib çıxırıq. 4-cü mərhələdə nə edirəm? Artıq bu mərhələdə məsələn hər hansısa bir ideyalarım var, hər hansısa bir düşüncələrim varsa artıq hamıyla bölüşə bilərəm. Qarşıma qoyduğum məqsəd varsa, onu reallaşdırmağa başlayıram. Problem var qarşımızda. Problemi həll etdik bayaq. Demək ki, problemi səmərəli şəkildə həll etməyə başlaya bilərəm. Bu da oldu bizim tətbiq etmə qaydamız. Ə, i̇ndi isə müəllimlər, sizin üçün bir misal çəkəcəm qızıl dairə iş üsuluna aid. Məsələn, mənə desələr ki, sən nəyə görə informa, niyə görə informatika müəllimi oldun. Bu aid olur bizim yaşıl dairəmizə. Yəni məqsəd. Ə, nəyə görə məqsədin nə idi informatika müəllimi olmaqdı. Daha sonra belə bir sual verilir. Ə, bax bu indi informatika müəllimi olmusan. Bəs bu məqsədinə necə nail oldun? Və yaxud necə nail olacaqsan? Demək ki, bu oldu nə? Proses, müəllimlər. Ümumiyyətlə sənin gələcəkdə əldə eləmək istədiyin nəticələr nədir? Nədir? Bu artıq oldu sonuncu, son nəticə, yəni nə əldə eləmək istəyirsən? Sonda hansı nəticəni almaq istəyirsən? Bax, bu da oldu bizim qızıl dairə iş üsulumuza bir nümunəsi üçün. Həmçində məəllər belə bir üstünlükləri də var bu işi usulunun ki, əsasən yaradıcı təfəkkür inkişaf ettirir şagirdlərdə. Yəni şagirdləri düzgün motivasiya etməyə, öz məqsədlərini qurmağa, həmin məqsədləri reallaşdırmaq üçün, gerçəkləşdirmək üçün imkan verən bir işi usuludur. Hər hansısa məsələn bir işə başlamazdan əvvəl hazırlanırlar. Qərar vermək məsələsində əhəmiyyətli bir iş üsuludur. Hazırlaşa bilir, qərar verə bilir, bax bu iş üsulundan istifadə edərək. Şagirddə əsas formalaşdırdığı müəllimlər bu bizim Time 2022 -ki kitabında da qeyd edilib. Məntiqi təfəkkür, tənqidi təfəkkür və yaradıcı təfəkkürü şagirdlərdə formalaşdırır yəni informasiyanı qəbul etmə və ötürmə bacarığını formalaşdırır ə, əsasən ə, belə deyək də şagirdin əsas fikrini özü üçün müəyyənləşdirməyə yönəlir Yəni buna imkan yaradır. Və həmçinin də bayaq vurğuladığım kimi problem həll etməyə, layihə hazırlamağa, oxuyub anlamağa və yaxud da öz ideyalarını, fikirlərini, düşüncələrini aydın şəkildə ifad ifadə etməyə imkan verən bir üsuldur, müəllimlər. Yəni çətin bir şey deyil, yadınızda saxlayın. 3 dairə çəkilir. Orta hissədə məqsədimiz daha sonra bu məqsədi necə icra edəcəm, proses və ən sonunda isə artıq məsələn əldə etmişəm, bölüşürəm və yaxud da bu nəticəni ə, necə əldə etmişəm artıq bunu bilirik. İndi ə, bu nəticələri sənə əldə etdirməyə kömək edən nədir? Bu nəticələri etməyi üçün sənə motivasiya edən nədir? Görürsüz, birinci də motivasiya verir, ikincidə prosesi yerinə yetirir. Üçüncüdə artıq deyir ki, bu nəticələri sənə etdirməyə məcbur edən nədir? Ümumiyyətlə sən bunları nəyə görə yerinə yetirirsən? Sanki bu nə sualı bizə artıq son nəticə almağa imkan verən bir sualdır. İzlədiyiniz üçün təşəkkür edirəm, abunə olmağı unutmayın.